İki ildir yeni binada fəaliyyət göstərən Göyçay Tarix Diyarşünaslıq Muzeyinə ötən il 73 yeni eksponat gətirilib. Bununla da muzeydə tarix və orijinallıq, mövzu cəhətdən bir-birindən fərqlənən eksponatların sayı 6600-ə çatdırılıb. Muzeydə rayon ərazisində tapılan və eramızdan əvvəl 3-cü minilliyə aid müxtəlif məişət əşyaları nümayiş olunur. Bundan başqa müxtəlif döyüşlərdə istifadə olunan soyuq və odlu silahlar da qorunub saxlanılır. Bununla yanaşı hazırda Göyçay rayonu ərazisində məhv olmaq təhlükəsi ilə üzləşən elə tarix abidələr var ki, onları Tarix Diyarşünaslıq Muzeyinə gətirib mühafizə etmək mümkündür. Yekəxana kəndində daş qəbiri var. Neçə illərdir qazıntı zamanı çıxıb, orada qalıb, onu biz gətirə bilmirik. Ona gəlib, institutdan da baxıblar, yoxlayıblar, amma bizim şəraitimiz yox ki, onu gətirək. Gətirilsə, göz bəbəyimiz kimi qoruyarıq. Açıq muzey kimi o çöldə qorunar, insanlar tamaşa edir ona. 1984-cü ildən fəaliyyət göstərən muzeydə müxtəlif sənət əsərləri, xüsusilə də xalçaçılığa ait nümunələr mühafizə olunur. Tarix Diyarşünaslıq Muzeyində nümayiş etdirilən eksponatlar arasında arxeologlar tərəfindən qədim insan məskənlərinin yerində aşkar edilən bəzək əşyaları və qab-qacaqlar var. Hazırda muzeyə ən çox məktəblilər gəlir. Burada tarix dərsləri də keçirilir. Elnar İbrahimova, Samir Cəbiyev, Göyçay.